Mərhum vəkil Tahir Əlirzayevin xəstəxanadan fotosu yayılıb. Big Az, Sfera Az'a istinadən xəbər verir ki, fotonu teleaparıcı Xoşqədəm Baxşəliyeva sosial şəbəkə hesabında paylaşıb. O bildirib ki, Türkiyədə olduğu zaman Tahir Əlirzayev ona koronavirusa yoluxduğunu deyib. Türkiyədə idim. Tahir bəy bu fotonu mənə göndərib koronavirus olduğunu dedi. İndi də ölüm xəbəri. Həmin fotonu təqdim edirik. Allah rəhmət eləsin.